Yanvarın 21-də Türkmenistan paytaxtı Aşqabad şəhərində Azərbaycan Respublikası hökuməti ilə Türkmenistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyyatı işlənməsi və mənimsənməsi haqqında anlaşma memorandumu imzalanıb. Azərbaycan və Türkmenistan prezidentləri İlham Əliyev və Qurbanqulu Berdiməhəmmədovun video formatda qatıldıqları imzalama mərasimində memorandumu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Türkmenistan Xarici İşlər Naziri Rəşid Merodov imzalayıb. Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov bildirib ki, bu sənəd enerji sahəsində əməkdaşlığın və qarşılıqlı anlaşmanın möhkəmlənməsinə iki nəhəng enerji dövlətinin çox zəngin birgə potensialının üzə çıxarılmasına, Xəzər dənizi regionunda davamlı energetikanın geniş qarşılıqlı faydalı və beynəlxalq tərəfdaşlığın inkişafı üçün ən əlverişli şərait yaradılmasına yönəlib. Prezident İlham Əliyev də vurğulub ki, bu sənəd tarixi əhəmiyyətlidir. Çünki Azərbaycan və Türkmenistan ilk dəfə olaraq Xəzər dənizindəki yatağın mənimsənilməsi üzrə birgə işə başlayır və bu yataq həmin yataqda iş ölkələrimizi və xalqlarımızı daha da yaxınlaşdıracaq, həm Türkmenistan, həm də Azərbaycan xalqlarına xeyir gətirəcək. Azərbaycanın Kəpəz Türkmenistansı Sərdar adlandırdığı bu yataq Xəzər dənizində iki ölkə arasında sərhəddə yerləşir. Yataq SSRİ dövründə Azərbaycan neftçiləri tərəfindən kəşf olunub və 1989-cu ildə orada ilk kəşfiyyat quyusu qazılıb. SSRİ dövründə bu yataq Azərbaycanla Türkmenistanın dənizdəki sərhəddinin tən ortasında yerləşdiyi üçün Aralıq adlandırılıb. Dostluq 1990-cı illərin ortalarından başlayaraq iki ölkə arasında mübahisə predmeti olsa da, uzun illərin danışıqlarının nəticəsində tərəflər ortaq məxrəcə gəlməyə nail olmağı bacardı. Sənədin imzalanması Azərbaycanla Türkmenistan arasında energetika və nəqliyyat kommunikasiya sahələrində əməkdaşlığın yeni mərhələyə qaldırılmasında çox vacib rol oynayacaq. Eyni zamanda bölgə üçün yeni geoiqtisadi perspektivlər açacaq. Layihə Xəzərdə Türkmenistanla Azərbaycanın energetika sahəsində əməkdaşlığında prinsipcə yeni mərhələsi deməkdir. Möhkəm beynəlxalq hüquq bazaya əsaslanan birgə iş üçün yeni imkanlar açılır, bizim regiona sistemli və uzun müddətli əsasda iri xarici investisiyalar axını üçün əlavə ciddi stimullar yaranır. Ölkələrimizin milli iqtisadiyyatlarının inkişafına və dinamik artımına, yəni yeni iş yerlərinin yaradılmasına, insanların həyat səviyyəsinin və keyfiyyətinin yüksəldilməsinə güclü təkan verilir. Sənədin imzalanması ölkənin neft-qaz strategiyasının inkişafına böyük töhfə verəcək. Azərbaycanın tranzit ölkə kimi əhəmiyyətini artıracaq. Azərbaycan Avropaya qədər karbohidrogen resurslarını ixrac etməyə imkan verən boru xətlərinə malikdir. Bu kəmərlər dostluq yatağında istehsal olunacaq neft-qazın daşınmasında əsas rol oynayacaq. Bu yatağın bir genişlənməsi gələcəkdə Xəzər dənizinin Türkmenistan sektorunda istehsal olunan neft-qazın Azərbaycan üzərindən tranzit daşınmasının əhəmiyyətini artıracaq. Xəzər dənizinin dibinin bölünməsi üzrə dialoqun və əməkdaşlığın inkişafına xidmət edəcək. Memorandum iki dövlətin iqtisadi potensiallarını artırmaqla yanaşı Bakı və Aşqabad arasında iqtisadi əməkdaşlığa yeni təkan verir. Eyni zamanda hər iki ölkənin beynəlxalq və regional əhəmiyyətini daha da artırmış olur. 12 avqust 2018-ci ildə Xəzəryanlı ölkələr tərəfindən imzalanmış Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya Xəzər dənizində əməkdaşlığın yeni formatını müəyyənləşdirdi. Dostluq layihəsi göstərdi ki, Xəzər dənizində bütün məsələlər dialoq və əməkdaşlıq yolu ilə həll oluna bilər. Prezident İlham Əliyevin qeyd etdiyi kimi, Xəzər mehriban qonşuluq dənizi əməkdaşlıq dənizidir və iki ölkə arasında təbii sərhəd olduğuna baxmayaraq, bundan sonra da ölkələrimizi və xalqlarımızı birləşdirəcək. Razılaşma bütövlükdə bölgənin dayanıqlı inkişaf xəttinin formalaşdırılması üçün çox ciddi təkan ola bilər. Türkiyə Xarici İşlər Nazirliyi də mövzu ilə bağlı açıqlama yayıb. Açıqlamada qeyd olunur. Bu anlaşmanın iki ölkənin dostluğunu gücləndirməsini, dost və qardaş Azərbaycan və Türkmenistan xalqlarına xeyirli olmasını və bölgənin rifahı və sabitliyinə güc gətirməsini istəyirik. Razılaşmanın Türkiyə ilə Avropanın qalan hissələrinin enerji təhlükəsizliyini artıracaq layihələrində önünü açmasını arzu edirik.